Ama ümumi bir yığdığımız sujet var, ümumi. Bir ona nəzər yetirək, daha sonra isə artıq detallarıyla sizə təqdim edəcəyik. Söhbət sənin övladından, qızından, nəvəndən gedir. Gəl daşı tökəyək təyimizdən. Gəlin bir rahat ortam düzəldir. Gəlin, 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 gəlin. Magia, ana ilə görüş sənə dedi. O anandır, görüş Magia. Magia. Magia, Magia. Bir şey, Mən övladıma görə gəlmişəm. Sən ana deyilsən, mən səndə iqtina etmişəm, edəcəyəm. Mən gözəl ana olmuşam. Nə olsun, ana olmaq, ata olmaq xasandır. Atalıq, analıq, ilmək faydasında qalmaq çəkinmirik. Nə olur, gedirsin, mən onlara zəng eləmişəm. Niyə o Dilşad koda atıb o nömrələri? Əgər mən yalan danışıram. Üç nəfər işimizi, gücümüzü atmışıq. Bir körpü uşaq üçün bura gəlmişik. Bu məsələnin həll olunmasına çalışırıq. Biz gəlmişik sizin qarşı durmaya baxmağa. Biz gəlmişik ortaq bir dil tapmağa. Siz imkan vermirsiniz ki, kişi ağzını açsın, bircə kəlmə söz desin. Biz gəlmişik uşağa görə. Sənin ana o uşağa pis baxmıyor. Biz bayaqdan həyatla görüşdük, söhbət elədik. Sənin uşağın oxumağı, yazmağı bilir. Bəli, davranışında problem var. Sənin uşağı və indiyə qədər o xanım baxıb da, anam baxıb da. Sən öyrətmişsən əlifbanı ona. Xeyr. Görsünüz, nənə öyrətmişsən? Sən saymağı öyrətmişsən? Xeyr. O uşaq hazırlığı da gedib, ya 2 ay gedib, ya 1 ay gedib. Birinci sinifdən təhsil alır. Ana, səni çox istəyir. Nə olub aranızda? O insan bağışlayıb. Sən də keçməlisən bu məsələ. Mən bağışlamam. Mən keçmişləri burada araşdırmaq istəmirəm. Mən qısa konkret sizə deyirəm ki, qısa konkret sizə bildirmək istəyirəm ki, mən onlarla barışmaq tərəfdarı da deyiləm. Mən övladım istəyirəm. Qarışma. Həyatdır, bu mürangdır, bilmək olmaq, bəlkə mən səndən qabaq həyatdan köçələm, mənim ölümün üstünə gəlmə. Uşaq pisdir, bu uşağa çarə edir, malik edir. Mən sənin yerin olsam, gələrəm anadır, qucaqlayaram, deyərəm anadır. Kim bilir, hər kim bilir, bəli, mən açmışam. Növrədənimlər gələ bilir. Gəl bura. Sən röntgenlə onu aparmaq istəyirdin, bəli, göz deyil. Mənim heç ki ailəmin başında oynaşamamam bu adamdır. Sən anan durur, deyir, get uşağını götür. Sən anağı da görür. Onlar adam olmayıb, adam olanda deyil, mən atamı ona dəyişmərəm. Hər gün önündə evinə davul olsun. Mən belə başa düşəm, bu mənim anam deyil, bu mənə götürür. Gəl də anaya, Bahar, gəl. Bahar, bura gəl. Bahar, bura gəl. İcazə verin bir dənə söz deyək. Amma o da adam danışa bilmirdi. Uşağı öyrətməsəydilə, o uşaq qarşıma çıxa bilərdi olsa. Mən öncə bir təklifim var. Bu söhbətdə Fəridə xanım iştirak eləməz. Fəridə xanım obur otara keçsin. Mənim evinə aparıb, anam odur axı evindən. Anam, siz gəlməsəydik, valla o uşaq öz uşağına qoğuşardı. Xayiş edirəm, iştirak eləmə bu şeydə. Gəlin, bir həd saxlayaq da, sərhəd saxlayaq. Mən sizə bir söz deyim də, o qız bəlkə də qızı ilə barışardı. Yəni də mən o fikir deyəm ki, o bazar günü tək gəlsəydi, o öz uşağı ilə qoğuşardı. Etmə, eləmə. Xayiş edirəm, eləmə. Gəlməsəydi o xanım, o məsələ əllə olurdu. Mən sizə bir söz deyim. Mən onun qapısına barışmağa gidmişəm. Bir nömrə verim sizə, polis nömrə. Siz bazar günü barışmağa gəlməmişdik. Siz qaldınız çöldə, sonra Magia girmişdi içəri, oradan ora işarə edirdi. Uşanda belə agresiv danışır. Biz ona görə bazar günü uşağın götürülməsinə israr eləmədik. Bəli. Bax, biz yolda söhbət gedirdik, Lala xanım. Bax, Sənəm doktorun dediyi məsələ vardır. Biz həmin günü də, lap deyək ki, hansısa bir formada zorla, güclə uşağı götürdük, verdik Magia. O uşağın taliyyə necə olacaq? Bugün Magianın anasının
yaşadığı evde o uşaq qalır. Bəli, ev indi Allah belə şey edir də, anan qaldığı ev budur. Ana qaldığı evdə bunu saxlayır. Ana o uşağı saxlamaq üçün o evə gəlməyib. O evdə sıçan da vardı. Vardı, bəli. O evdə şərait də yaxşı deyildi. Ancaq da vardı, pişik də vardı, amma gətirib öz yanında böyük evi olacaqdı, böyük evdə saxlayardı. Ora fokuslanmayaq. Biz fokuslanaq ki, orada bir çox məsələlər vardı. Mən Maqiyə orada da izah elədik. Bizim şənbə bazar günü tədbirimiz vardı. Bazar günü tezdən yola çıxdıq və orada yerində məsələ ilə tanış olmaq məsələsi vardı. Və orada da mən sizə deyim ki, bu Həyat bəlkə indi baxır bizə küçəcə, bahar deyəndə o deyir ki, məni Həyat çağırın. Yəni, şəkillər vardı. Bir şəkil çəkdirdik, sağ olsun Ramin müəllim. İki dənə də onun öz çəkdiyi şəkilləri biz götürdük. Onlara da baxdınız mı? Ha, biz o zaman, bəli, görüntüləri izləyək ki, danışaq. Elnur müəllimə bir daha belə deyək də, həqiqətən aşıq oldum. Necə yanaşır uşağa, necə gözəl. Onu sən eləməlisən. Mən, Lalə və yaxud da digərləri yox. Sən düşmüsən, bacım belə, anam belə, atam belə, qaynanam belə. Əlim də keçəlim. Nə deyir o şəkil bizə? Sən uşağa sevgi göstərmirsən. Son 3 dəqiqəmiz var. Xahiş edirəm, Elnur müəllim şəkillə bağlı. Şübhəsiz, orada şəkildə ev şəklidir. Və evi də rəngli çəkib, iki rəng çəkib. Sonra burada baca çəkib. Və burada yağış yağır, burada güldü, piləkəndi adlarını, bu da yoldur. Demək, deyir, ağıl-ağıldan üstün olar. Bu şəkilə yorum vermişdik. Mən Türkiyədən bizim Mehmet Engin Dəniz profesor buradaydı və Türkiyədəki hocalarla da danışdı. Uşağın depresiyada olduğu ortaya çıxdı. Çünki uşaq yanında bir insanın olmadığını göstərdi. Və eyni zamanda bir pişik evdə sıçan da vardı. O həm də tənhalığı göstərirdi. Baca evdəki mübahisələrin çıxış yolunaqda, çünki evdə söz-söhbət olur. Maqiya olmamışda böyük ehtimalla nənə ilə o biri qızın söz-söhbəti çıxır. Və eyni zamanda Maqiya gedəndə də söz-söhbətlər olur və uşağın davranış pozuntusu var və onun isterik fonda görürsünüz, ağlayır, sonra gülür, adekvat olmayan davranışları var. Yəni, uşağın durumu hal-hazırda yaxşı deyil. Yəni, bugün üçün, düzdür, uşaq 7 yaşa uyğun olaraq hələ məktəbə gedməyib, müəyyən yazmaq, oxumaq bacarıqları var. O, bir müddətdən sonra o da itə bilər. Elnur müəllim, bir də əsas məsələ, biz də uşaq vaxtı çəkəndə, məsələn, mənim yadımdadır, belə edirdik, günəş çəkirdik, amma o yağış çəkir. Yox, biz sağ olsun, Ramin müəllim iki dənə də əlavə şəkil götürmüşdük, biz buna da. Burada da eyni ilə, baxın, yağış yağır. Və eyni zamanda burada bir özəllik var. Burada nədir? Bəzi adamların adlarını yazıb, indi nənədir, həyatın özünü. Burada bir maşın var, hamısını dartır, aparır. Uşaq niyə yağır? Qurtulma. Çünki daimi uşaq özünün depresiyada olması və günəş yoxdur, yağışın olmasıdır. Daim orada söz-söhbətlər var, daim mübahisələr var. Və o mübahisələr, yəni də deyirəm, Maqiya arasında və eyni zamanda onlar arasında olur. Biz nə edə bilərik, Lala xanım? Bizim işimiz onu getirib anasına vermək deyildi. Və tamaşaçılar da görürlər Maqiyanın hal-hazır ki, durumunu. Burada bəli, orada bir-iki dəfə də gedmək lazımsa gedəcək. Uşağın durumu yaxşı deyil. O evdə uşaq təhlükə altındadır. Çünki nənə həm işdə olur, uşaq çox vaxtı evdə tək olur. Gecə özdə tək qalır. Və hər anda istənilən hadisə də baş verə bilər. Yangın ola bilər. Mən bunu da adamın üstündə Allah var. Nənə uşaqla özünün, belə deyək də, imkanları çərçivəsində məşğul olub. O onu edib, yəni onun qaldığı evdə orada qalıbdır. Maqiyaya görə ora gəlməyib. Yəni də o fikir. Bir də həyat qeyd elədi ki, onların bir xalası rəhmətə gedib. Fəridə. O uşaq üzərində zəhməti olub. Çünki yazıb oxumağı o xanımına öyrədir. Fəridə müəllimə olub. Allah o dünyasını versin ki, o uşağa zaman ayırıb. Və bugün, Maqiya, söhbət sənin uşağından gedirsə, sənin uşağının durumu, psixoloji durumu yerindədir və onun o qışqırıb bağırmağı da bu konkret davranış pozuntusudur. Sabah başqa problemlərə yol aça bilər ki, siz ana isəm, barış isəm, barışma, o uşağı doğru istiqamətə gətirmək çox çətin olacaq. Ona görə də bizim zamanımız azdır. Və o uşağı bugün sənin özünə vermək olmaz. Mən demirəm, nənədən laf götürdük. O uşaq bir müddət ayrı bir yerdə qalmalıdır. O uşaq rehabilitasiya görməlidir. O uşaq psixolog da işləməlidir ondan, pedagog da işləməlidir. Uşaq özündə gələndən sonra çox rahatlıqla
sən öz durumunda qayda qoyulmalıdır. Ondan sonra uşağı vermək olar. Yəni, bugün mən düz başa düşün, mən Lala xanıma orada da dediyim, yolda da danışdıq biz bu haqda. Yəni, məqsəd bu idi. Bugün, inanın, Maggiyə uşağı vermək olmaz. Elnur mənim. Məsələ düzdür. Bir tərəfdən anadan uşağı ayırmazlar. Ancaq əmin olun, əgər söhbət Maggiyə və nənədən söhbət gedirsə, uşaq nənənin yanında daha yaxşı durumdadır. Nəinki ora versək, orada daha da pisləşəcək. Ola bilər ki, ya. Ola bilər ki. Çox üzr istəyirəm. Biz verilişi yekunlaşdırmaq məcburiyyətindəyik. Elnur müəllim həyəcan təbili çaldı. Uşağın vəziyyəti yaxşı deyil. Bu vəziyyətdə uşaq anaya verilə bilməz. Mən belə başa düşdüm ki, bu bugünün sabahın həll olunacaq işi deyil. Zaman biz yenə də əlbirik. Hər gün biz itiririk. Bəli, hər gün itiririk.